Əziz dostlarım, kanalıma xoş gəlmişsiniz. Bugün şaftalı nektarı hazırlayıram. İnşallah ki, siz də baxıb bəyənərsiniz. Bizə təmizlənmiş şaftalı, biz bunu əvvəldən yuyub təmizlənmişik, qabıqlarını soymuşuq. 1 litr su, 1 stəkan peso, 1 limon yarısı qədər limon suyu istifadə edirik. Suyu qaynamağa qoyuruq. Gördüyünüz kimi suyumuz artıq qaynadı. Deməli şaftalını əlavə edirik suyun içərisinə. Əlavə etdikdən sonra indi pestoğu da əlavə edirik qazanın içinə və biraz qarışdırırıq. Gözləyirik ki 5-6 dəqiqə qaynasın. Yaxşıca qaynadırıq. Şaftalılar yumuşaq olmalıdır ki, yəni blenderdə tez əzilsin. Artıq suyumuz da qaynadı. Şaftalılar da göründüyü kimi yumuşalıb. Və üzərindəki kəfi yığırıq. Biz şaftalları təmiz yuduğumuz üçün və qabıqlarını yaxşı təmizlədiyimiz üçün elə də ki, kəfi olmadı və tərtəmizdir gördüyünüz kimi. Artıq şaftalı yumuşalıb və qazın altında keçirdik. İndi üzərinə limon suyunu da əlavə edirik. Biraz qarışdırıq və şaftalını biraz soyumağa buraxırıq, çünki bizim blenderımız bu formada olduğuna görə biraz soyumağını gözləyirəm, yəni ilıq olsa kifayət eləyər. Şaftalın nektarını 10-15 dəqiqə dinləndirdik və indi blenderdan keçiririk. Gördüyünüz kimi çox qəşəng olub. Rəngi də ürəyə çaldı. Rənginə isə belə baxa bilərsiniz. Rənginin gözəlliyini bu şəffaf qabda daha gözəl bilmək olur. Və bankalara doldururuq. Şaftalı nektarımızın rəngini görürsünüz. Qapağı əvvəlcədən isə suya salmışdıq. İndi isə ağzını möhkəm bərk bağlayırıq. Tərs çeviririk ki, bankanın ağzı yaxşı birləşsin. Bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Əgər bəyənirsinizsə, kanala abunə olun.